Məhsa Əminin ölümünə etiraz məqsədi ilə İranda qadınların hicabdan imtina və saç kəsmə aksiyaları davam edir. Kerman şəhərində daha bir qadın nümayişkaranı şəkildə saçını kəsməyə çalışıb. Etiraz aksiyasında iştirak edən gənclərdən biri ona bu niyyətini reallaşdırmağa kömək edib. Qeyd edək ki, bir neçə gündür davam edən aksiyalar artıq siyasiləşib. Güney Azərbaycanda keçirilən aksiyalarda etirazçılar azadlıq, ədalət, milli hökumət şüarları səsləndirirlər.